Bura Kösalar kəndidir. Qızılqayanın alt hissəsidir. Qarşı isə Yəlitay və orada bizim Bütlüyün düzü deyilən çəpərimiz, o dağın yuxarı hissəsində isə ağaların yeri var idi. Kösalarda o vaxtı bu bulağın durbasını kim düzəldikcə Kuzənin ağzına bənzədib. Bu hissədə başkəndə gedən yoldur. Bütlüyün düzü deyilən çəpərimizi axtarıram və iki dənə nəhəng çinarın əkildiyi var idi o vaxtı. Bax, həmin çinarlar da elə buradadır. Demək olar ki, Bütlüyün düzü deyilən meyvə bağı yoxdur. Başkəndə gedən yol. Bax, bu da Kösalarda bəhs etdiyimiz qar çiçəyidir. Yaz mövsümündə meşələrimiz tamamilə qar çiçəyi olur. Qar çiçəyinin həm belə ağı olur, belə çəhrayısı olur və biraz ot çoxaldığından indi biz onu çox görə bilmirik. Artıq onlar həm solurlar, həm də qalıblar otların aşağı hissəsində. Kösalar və kösalar ətrafı meşəliklərdə, ərazilərdə quzu qarnı çoxdur. Yəlitaydan aşağı baxırıq. Bu otaki evlər. Bax, bu da yuxarı Cavadlar tərəfdir. Bu köhnədən olan qoz ağaçların hamısı yerindədir. Hamısı yarpaqlayır. Hə, bax, burada təzdənən görürsünüz də, buranı tanıyırsınız. Cavadlara gedən yoldur. Bugün çox gözəl gündür, hava da gözəldir, kösalarımızın da gözəl məqamıdır. Ya Rəbbim, şükür, şükür, həm gözəl gündə, günəşli gündə gəldik. Göz işlədikcə bütün ərazilər görünür, aşağıda görünən də xanın kəndidir. Bax, bu da yerli tayının baş hissəsidir və bunun o üzü də bizim Şuşamızdır. Bax, beləcə bu günləri həm Başkəndə gedəcək, həm Yalovaya gedəcək. Hava aydındır deyə kəndimiz çox gözəl şəkildə görünür. Kəndin əraziləri açıq aydın görünür. Bax, burada ilə durduğumuz yer Cavadlar deyilən hissədir. Hə, çox möhtəşəm, çox əvəz edilməz bir məqam yaşayırıq. Kösaların hər bir tərəfini görə bilirik. Deməli, alçalar və digər ağaclar çiçək açıb. Hər bir tərəf bəmbəyazdır, sanki yaz günündə qar yağıb. Quşların da cəhcəhi bir başqa gözəllikdir. Bu yolda bizim Can Həsən kəndinə gedir və bizim kəndimizin hər yeri gözəllikdir.
Yağış yağmağa başladı. Sanki nur yağır göydən. Həm yəli tay görünür. Həm də dəflər görünür. Qaşqa günəyin baş hissəsi görünür. Bura Yaloba kəndidir. Quşların cəhcəhi, ağaçların çiçəyi. O qədər insanın ürəyinə bir gözəl məlhəm qatır ki. Bəh, bəh. Başkəndin üst hissəsindəyəm. Başkəndin ümumi görünüşü belədir və hal-hazırda çox qəşəng mənzərə var. Ağacların çiçək açdığı, quşların cəhcəh vurduğu, bax bu yer çox gözəldir. Atlara baxın, başkəndin dağlarının sinəsində bir sürü at var.